Salam əziz MTV izləyiciləri, valideynlər və şagirdlər. Bu gün sizlər üçün hazırladığımız 9-cu sinif buraxılış imtahanı sınağımızın izahına baxırıq. Mən Xanlara Vai Touch vəs tədris mərkəzinin riyaziyyat müəllimiyəm dəğərin izahına keçməzdən öncə hər birinizin nəzərinə çatdırmaq istəyirəm ki, siz də 9-cı sinif, 11-ci sinif buraxılış imtahanlarına, blok imtahanına və yaxud da sinif hazırlığına qoşulmaq istəyirsinizsə, 077 598 38 00 nömrəmizlə əlaqə yarada bilərsiniz. İndi isə keçək suallarımızın izahına. Baxırıq 1-ci sualımıza. 1-ci sualımızda yazılıb ki, tam səthinin sahəsi 96 kvadrat santimetr metr olan kubun həcmini tapın. Tam səthinin sahəsi düsturu 6a kvadratıdır. Yəni kubun tam səthinin sahəsi, yəni kubun tam səthinin sahəsi 6a kvadratı düsturu ilə hesablanır və bu deyir ki, bərabərdir 96-ya. Biz buradan ilk öncə a kvadratını tapmalıyıq ki, kubun tərəfini tapıb sonra isə onun həcmini tapa bilək. Alınır 16 Deməli a da bərabərdir 4-ə. Yəni 4-ün kvadratı 16 olduğuna görə a-nın da kvadratı 16-ya bərabərdirsə a 4-ə bərabərdir. Kubun həcmi düsturu V bərabərdir a kubu düsturudur. a 4 olarsa 4-ün kubunu tapmalıyıq. Bu is eləyəcək 64. Cavabımız olacaq d variantı. İndikiətri ikinci sualımıza. İkinci sualımızda yazılıb ki, bir diaqonalı o birindən 2 dəfə böyük olan rombun sahəsi 36 kvadrat santimetr olarsa, rombun kiçik diaqonalını tapın. Rombun diaqonalla olan sahə düsturu var ki, S bərabərdir D1 vurulsun D2 iki, bölünsün 2-yə. Yəni burda diaqonalar hasilini yarıya böləndə rombun sahəsini verir deməkdir. İndi biz də deyək ki, bir diaqonalı o birindən 2 dəfə böyük olan. Yəni biri x-dirsə, o birisi 2x-dir. Buların hasilini böyürəm 2-yə, bərabər eləyirəm 36-ya. Burdan da alınır x kvadratı = 36, x də bərabərdir 6-ya. Elə bu rombun kiçik diaqonalı olur. Çünki O birisindən 2 dəfə böyükdür axı. Biri 6-dır, biri 12-dir. Mən isə kiçik diaqonal dediyinə görə cavabım oldu B variantı. Keçdik 3-cü sualımıza. 3-cü sualımızda verilib ki, çəndəki suyun 9-da 1i boşaldıldı. Sonra qalan suyun 4-də 1ini boşaldıb 100 litr su əlavə etdikdən sonra çəndə 700 litr su oldu. Əvvəlcə çəndə nə qədər su var idi? Baxın, bizə deyir ki, çəndəki suyun 9-da 1i boşaldıldı. X litr suyun var. Bunun 9-da 1x-in boşaldıramsa, əlimdə qalır 9-da 8x. İndi sonra qalan suyun 1/4-ünü boşaldı. Deməli, şöncə 9da 8x-in 1/4-ünü tapıram. Burada 4 ilə 8 ixtisar olunur. Qalır 9da 2x. 1/4-i, yəni 9da 2-dir. Sonra boşaldıram. Yəni 9da -də 8-dən çıxıram 9da 2-sini əlimizdə qalır 9da 6x. Bunu da ixtisar eləyək, işiniz rahat olsun. Kiçik ədədlərlə işləyin. Hər tərəf 3ə bölürük, olur 3də 2x. Aha, boşaldıb 100 litr su əlavə etdikdən sonra. İndi mən yazıram 3də 2x üstə gəlins 100 bərabərdir 700-ə. Burada 700-dən 100-ü çıxıb 2-yə bölüb 3-ə vuracağam. Hissəsinə görə ədəd tapmaq üçün çünki surətə bölüb məxrəcə vururlar. O zaman yazıram 2/3x = 600. -ə. x də bərabərdir 600 bölünsün 2 vurulsun 3. Buradan da alınır x = 900. Deməli, əvvəlcəcəndə 900 litr su var imiş. Cavabımız oldu B variantı. Əziz şagidlər, onda nəzərinizə çatdırım ki, bu suallar sırf 9-cu sinifin buraxılış imtahan sualları əsasında hazırlanıb. Yəni hər bir sual imtahanda sizin qarşınıza çıxa biləcək səviyyədədir. Ona görə bacarmadıklarınıza, yaza bilmədiklərinizə çox diqqətlə baxın ki, əgər imtahanda qarşılaşsanız, artıq o sualları yaza biləsiniz. 4-cü sualda bizə yazılıb ki, 3 saatda çəndəki yanacağın 25%-ni istifadə edən mühərrik çəndəki bütün yanacağı neçə saata sərf edər? Əgər 3 saatda 25%-ni istifadə edirsə, neçə saatda 100%-ni istifadə edə bilər? Çünki bütün yanacaq bütün bir şey həmişə 100% olaraq tanımlanır. O zaman biz burada yazırıq ki, x bərabərdir 3 vurulsun 100 bölünsün 25. Bu da eliyər 12. 100-nə 25 ixtisar olunur. 4, 4-ü də vururuq 3-ə. Cavabımız qalır 12-yə. Yəni 12 saata sərf edər. Gəldik 5-ci sualımıza. Hovuz boru məsələlərindəndir. Yazılıb ki, 1-ci hovuzu nasos hovuzu 6 saatda doldurur, 2-ci nasos isə 8 saatda boşaldır. Eyni vaxtda nasoslar işə düşərsə, hovuz neçə saata dolar? Baxın, biri doldurur, biri boşaldı deyəndə həmişə doldurandan boşaldanı çıxırıq və bizə 8 saatda doldurur, 6 saatda doldurur, ümumi hovuzdan gedir. Biz onların 1 saatda doldurduğunu hələc tapacağam, 1 saatda boşaldığını tapacağam. Ona görə yazırıq 6/1, yəni 1 saatda birinci hovuzun doldurduğundan çıxıram 8/1-i. 1, 1 saatda ikinci hovuzun boşaltdığını. Bunlar üçün ortaq məxrəci alınır 6 ilə 8-ə 24. Yazdıq bura 24-ü. Burdan da alınır 4-dən 3 alınır 24də 1. 24də 1 bir onların birlikdə işləyib bir sahədə doldurduğu hovuzdur. Amma bizə ümumiyyətlə neçə saatda doldurduğu, yəni 24də 1 onun hissəsidir. Saat dedikdə isə tapdığınızı tərsinə çevirirsiniz. Yəni olur 1də 24. Bu da o deməkdir ki 24 saata hovuz dolar. Cavab D variantıdır. Kətir 6-cı sualımıza. 6-cı sualımızda bizə yazılıb ki, a+b=5 olarsa, bir dənə ifadə verilib, ifadənin qiymətini tapın. İfadənin qiymətini tapmaq üçün ifadəni əvvəlcə sadələşdirmək lazımdır. Yəni 1-ci a+2ni b+2yə vururuq. Alınır ab+2a+2b+4-a b Burda a-nı 2-yə vuranda 2-nin qarşısında mənfidir. Görürsüzmü? Amma qarşısında da çıxma var deyə nə olacaq? üstə gəlinsin 2a. Iki Eyni ikincidə də belə olacaq. üstə gəlinsin 2b. Burda alınacaq çıxılsın 4. İndi bunu sadələşdiririk. ab ilə ab ixtisar gedir. Yəni oxşar və əks hədlər Ə, islah olunur. Alınır bu 4-lə də bu 4 ixtisar olunandan sonra 4a^4b-yə. Buradan 4-ü tərzən xarizə çıxartdıqda a^b qalır. a^b-nin 5 olduğu məlumdursa, 4-ü vururuq 5-ə, alınır cavabımız 20, yəni a variantı. İndi isə baxırıq 7-ci sualımıza. 7-ci sualda bərabərsizlik verilmiş və Və bərabərsizlikdən x-in ala biləcəyi ədədlərin cəmini bizdən soruşduğu bərabərsliyimizi ilk öncə həll edirik. Bərabərsizlikdə məqsəd budur ki, ortada verilmiş x-i tək qoymaq. Yəni biz burada 5-i sağa və sola əks işarə ilə keçirib alınmış ədədləri 8-in yanında çəkdədə, yəni 6-ya bölməliyik. O zaman yazırıq 9 + 5 olar 14 < 6x-dən < 43 + 5 gəlir 48. İndi hər tərəfi 6-ya bölürük. 14 altıya tam bölünmür amma bunun üçün heç bir problem yoxdur. Alınır 2 tam 6 da 2 > x-dən bu da < 8-dən. 2 tam 6-da 2-dən böyük 8-dən kiçik olan ədədlərin cəmini tapmalıyam. Yəni tam ədədlərin cəmindən burada söhbət gedir. O zaman bunlar toplayırıq. Əlimizdə alınır 3 4 5 6, 7 və 8-in özü. Ona görə ki, burada kiçik bərabərdir işarəsi verilib, toplayırıq alınmış ədədlərimizi. Cavabda olacaq 33 A variantı. Keçdik 8-ci sualımıza. 8-ci sualımız tənliklər sisteminə aiddir və yazılıb ki, k parametrinin hansı qiymətlərində tənliklər sisteminin yeganə həlli var. Tənliklər sisteminin yeganə həlli olması üçün şərt budur ki, a1/a2 bərabər olmamalıdır, b1/b2-yə. Burada a1 və a2-nin yerində burda y-ni də götürə bilirsiz. Yəni y-nin əmsalı dollar, x-in əmsalı dollar. Heç bir problem yoxdur. Yazıram bura 1 bölünsün 1 bərabər olmamalıdır 6 bölünsün k-ya. Bu da oradan əmələ gəlir ki, k bərabər olmamalıdır 6-ya. Cavabımız da oldu C variantı. Keçdik 9-a. 9-da bizə yazılıb ki, funksiyanın sıfırlarını tapın. Funksiyanın sıfırları dedikdə, burada y-ni 0-a bərabər eləyib, x-in qiymətini tapmaq lazımdır. Yəni y-in yerinə 0 qoyursunuz. Alınır onda 2/1x + 30 = 0-a 2/1x = -30-a x də bərabər -60-a cavab tələdi b variantı. 10-cu sualımızda yazdık ki, mənfi sonsuzluqdan 12-yə və 8.5-dən müsbət sonsuzluğa aralıqlarının kəsişməsini tapın. Gəlin tapaq. Butaq ki bu bir ədəd oxudu. Burada 0 yerləşir. Burada 12 yerləşir. Təxminən yazıram, burada 8.5 yerləşir. Təbii ki bura müsbət sonsuzluqdur buraya gəlir müsbət sonsuzluq, bu tərəfdə mənfi sonsuzluqdur. İndi mənə deyir mənfi sonsuzluqdan 12-yə gətirirəm bunu 12-yə qədər. Sonra da 8.5-dən də müsbət sonsuzluğa. Bunların kəsişməsi baxın bu aralıqdır. 8.5-nə 12 aralığı. Yəni cavabımız A variantıdır. İndi isə baxırıq 11-ci sualımıza. 11-ci sualda yazılıb ki, a parametrinin hansı qiymətində tənliyin sonsuz sayda həlli var? Tənliyin sonsuz sayda həlli olması üçün, yəni xətti tənlikdən söhbət gedir burada, tənliyin sağ tərəfinin də sol tərəfinin də sıfır olması lazımdır. O zaman biz ilk öncə tənliyi vurub açıb sadələşdirib, ondan sonra isə a parametrinin qiymətini bu şərtlər daxilində tapacağıq. İlk öncə vurub açırıq. Alınır burada 30a üstə gəlinsin 3x - 6 = 6 a-nı da vuranda 3x-ə elə birbaşa yazaq 18ax - 6a. İndi a-ları sola, x-ləri sağa yığacağam. Onda alınacaq 30a + 6a 36a - 6 = 18ax - 3x Buradan 6 çıxardıram mötərizənin xaricinə alınır 6a - 1 = Burdan da 3x-i çıxardıram mötərizənin xaricinə yenə də alınır 6a - 1. Demək 6a - 1 0 olsa, tənliyin sağı da solda 0-a bərabər olacaq. O zaman yazıram 6a - 1 = 0, a da bərabərdir 6/1. Cavabımız oldu a variantı. 12-ci sualımıza baxırıq. 12-ci sualımızda bizə yazılıb ki, tənliyi həll edin. Bu tip tənliklərdə əgər tənliyin məxrəci eynidirsə, biz sürətləri bir-birinə bərabərləyib həll etməliyik. Amma tənliyin cavabını tapdıqdan sonra isə məxrəci qoymalıyıq yerinəçi. Görək məxrəcimizi 0-a çevirirmi? Əgər tənliyin iki kökündən biri tənliyi 0-a çevirirsə, həmin kökü biz tənliyin həlli olaraq qəbul etmirik. On gerədə burada məxrəclər eyni olduğu üçün yazıram x kvadratı - 9x = 36. Burdan alınır x kvadratı - 9x - 36 bu tənliyin köklərini Vieta görə tapıram, mən daha rahat olur. Kim Vieta görə yaxşı tapa bilmirsə diskriminantı tapa bilər. Hasilı -36, zəmi isə 9 olan hədətdir. Bu da x1 kökü bərabərdir -12-yə, x2 kökü bərabərdir 3-ə. Mənfi on ikiyə yox, x1 kökü bərabərdir 12-yə, x2 kökü bərabərdir -3-ə. 12-ni -3-ə vuranda -36 eləyir. 12-nin üzərinə -3 gələndə 9 eləyir. İndi bizə deyir ki, tənliyi həll edin. Tənliyin həllində mən 12-ni aparıb məxrəcə qoysam, görürsüz məxrəc sıfıra çevriləcək. Yəni 12-dən 12 sıfır 12, olacaq. Ona görə x1 kökü mənim həllim deyil. Həllim x2 kökü, yəni -3-dür. Cavab da C variantıdır. Cavabı B olaraq götürmək olmaz. Əgər o halda olar ki, sizin köklərinizin hər ikisi tənliyin tam həlli olar. Olmursa götürə bilmirsiz. 13-cü sualımıza baxırıq. 13-cü sualımızda yazılıb ki, m-in neçə tam qiymətində kəsrinin qiyməti tam ədəddir. Bu tip tənlikləri həll eləyərkən ilk öncə vuruqlara ayırıb ixtisar etmək lazımdır. Yuxarıdan 6-nı çıxardıram, alınır m-2. Aşağıda da baxıram tənliyin köchlərinə, hasili 2 cəmi 3-sə, deməli 2 ilə 1-dir. Olur m-2 əks işarələrlə onun vuruqlara ayırırıq. m-1 m-2l ixtisar olunur, alınır 6 bölünsün m-1. Biz burada m-in yerinə birədətlər təyin etməliyik ki, 6-nın bölənləri alınsın məxrəcdən. O zaman m bərabər 0 ola bilər. 0 tam ədəddir, bura qoyanda 6-1-ə tam bölünür. 1 qoya bilmirəm, çünki buranı 0-a çevirir. Amma -1 qoya bilərəm. 2 qoya bilərəm. -2 də qoya bilərəm. Alınacaq -3, 6-3ə çevrilir. 3 qoya bilərəm. 3 qoyanda 2 alınır. Amma mənfi 3-ü qoya bilmərik, çünki -3 - 1 = -4 alınır. 6 də -4-ə bölünmür. Sonra gəlirik bura. 4 qoya bilərəm. 4-dən 1 çıxanda 3 alınır. 6 də 3-ə bölünür. 5 qoya bilmərəm. 6 qoya bilmərik, amma -5 qoya bilərik. Bir də 7-ni qoya bilərəm. Burda alınır 1 2 3 4 5 6 7 8 dənə kök. Cavabımız da alınır A variantı. Sual 14-də yazılıb ki, funksiyalardan hansı kvadratik funksiyadır? Kvadratik funksiya o deməkdir ki, orada ya y = x kvadratı alınsın. Təbii ki, burada x kvadratının əmsalı ola bilər. Bura bir ax kvadratı kimi də yaza bilərəm. Ya da y bərabərdir ax kvadratı + bx + c şəklində olsun. Məsələn, a variantı ola bilmir. Çünki burada Mən x kvadrat üstə gəlsin 3 bölünsün x-i ortaq məxrəc eləsəm alınacaq x də x kubu üstə gəlsin 3. Artıq burada kubik funksiya əmələ gələcək. Deməli bu A deyil. Ən zamanda y bərabərdir. Yəni B variantı alınmaz. Çünki mən B variantını götürüb bölsəm bunu tərəf-tərəf x kvadratı yoxa çıxacaq və ya da vuruqlara ayırıp bölə bilərəm, düz gəlmir. Deməli B də deyil. Artıq C variantına baxın. C variantı elə bir 3d1 x kvadratı - 3d4 i üstə gəlsin 3d 7 kimi verilmiş bir kvadratik funksiyada. Burada 3d 1 üstə 4 üstə 7 əmsal olduğuna görə heç bir problem yoxdur. Yəni daha sadə dildə desəm, yadınızda qalsın ki, kvadratik funksiyanın surəti kvadratik olsa da məxrəcində dəyişən olmamalıdır. Yəni x olmamalıdır. A, B, D, E variantlarında məxrəcdə hər hansı bir x ədədini görürsüzmü? Təbii ki, görürsüz. Amma C variantında yoxdur. Deməli, C variantı nədir? kvadratik funksiyadır. Keçdik 15-ci suala. 15-də bizə yazılıb ki, OK şüası AOB bucağının tən bölənidir. AB bucağının dərəcə ölçüsünü tapın. Tən bölən verilmiş bucağı tən yarıdan bölən, eyni nisbətdə bölən e, anlayışdır. O zaman burada 3x üstə gəlsin. 7 ilə 32-nin çıxılması 2x-in cəmi bir-birinə bərabər olmalıdır. Yazırıq 3x üstə gəlsin 7 = 32-nin çıxılması 2 x. Çünki nədir? Təm bölüb onu ortadı. Burda x-ləri bir yana, ədədləri bir yana eliyəndə alınır 5x = 25-ə x = 5-ə. Mən x-i tapmışam, apa yerinə qoyub bucağın dərəcə ölçsün tapacam. Hər hansı ya sağda ya solda yerinə qoya bilərəm, o da alınacaq 22. 3 vururam 5-ə 15, nə yətdi gəlirəm 22 alınır. Keçdik 16-cı sualımıza. 16-cı sualda yazılıb ki, hesablayın. Hər ikisi eyni dərəcədən olduğu üçün onları bir kökün altında yazıb hesablaya biləram. Burda yazıram, yəni bir kökün altında 4 - 2 kök altında 2 vurulsun 4 üstə gəlsin 2 kök altında 2. Bu nədir? Müxtəsər vurma düsturudur. a - b a üstə gələk b. Yəni kök altında alınır burada 4 * 4 = 16 sıx 2 kök altı 2-nin də 2 kök altı 2-yə vuranda alınır orada nə? 4 vurulsun kök altında 2. Bu da bizə verir 8-i. Artıq köklərdən azad olur ikinci köklər, amma birinci kök öz yerində qalır beləcə. 16-dan 8 çıxanda eləyir kök altı 8. Bunu da sadələşdirəndə alınır 2 kök altında 2. Çünki 8-i 4 vur 2 kimi yazsa 4-dən çölə 2 çıxır, kökün qarşısına, yəni kökün altında isə 2 qalır. Bu açıq sualdı, variantı yoxdur. 17-yə baxırıq. 17-də yazılıb ki, x³ - 64 = x - 4 * a olduğunu bilərək, a çoxhədlisinin qüvvətini tapın. Burada x³ - 64-ü biz kub düsturu kimi açsaq, nəyə bərabər olacaq? x - 4 vurulsun x kvadratı üstə gəlsin 4x üstə gəlsin 16. Bu x - 4 verilib, a isə x kvadratı üstə gəlsin 4x üstə gəlsin 16-dır. İndi a çoxhəddisinin qüvvətini soruşur. Çoxhəddlənin qüvvəti, çoxhəddənin içində verilmiş bir hədlərdən qüvvəti ən böyük olandır. Burada da qüvvətə ən böyük olan 2 olduğuna görə, deməli sizin cavabınız 2-yə bərabərdir. 18-ə baxırıq. 18-də yazılıb ki, AD parçası ABC üçbucağının təm bölənidir. AB 18, AD 15 və BD parçası ilə DC-nin fərqi 1 olarsa, DC-ni tapın. Burada artıq şəkli özünüz çəkməliyik. Gən çəkək. Bir dənə ABC üçbucağı çəkirəm gəc. Bu da a d təm bölənidir. İndi bu bizə deyir ki, a-dan b-yə qədər 18, a-dan c-yə qədər 15dir. b-də ilə da d-dının fərqi 1dir. Onda bura x yazanda, bura x+1 yazıram, bura da x yazıram. Çünki b d-d-dan D'da çıxanda 1 eləyir. x^1-dən çıxıram x-i qalır bir dənə 1, düzdürmü? Və tən bölənin belə bir qaydası var ki, 18 bölünsün x^1 = olmalıdır 15 bölünsün x-ə. Bu tən bölənin qaydasıdır. Burdan biz çarpaz vurmaqla həll eləyəcəyik ki, 18x = 15x^15 Bunda sol tərəfə keçirəndə alınır 3x = 15-ə x də bərabərdir 15-i bölürəm 3-ə 5-ə. Bizdən də d c-ni soruşur. Deməli elə x-i tapmışıq. Cavabımız 5-dir. 19-a baxırıq. 19-cu sualımızda yazılıb ki, ABCD paralleloqramında bucaq A 4x-ə bərabərdir, bucaq B 5x-ə bərabərdir. Aşağıda da şəkildə işarə olunmuşdur. Yəni bura 4x-dir, bura 5x-dir. Bucaq tənliyi soruşur. A və B birtərəfli bucaq olduqlarına görə və birtərəfli bucaqların cəmi 180-ə bərabər olduğuna görə biz yazırıq ki 4x + 5x = 180. Burdan alınır 9x = 180-ə, x = 20. -ə. Am bunu tapıram ki, 20-dir. Gətirib yerinə qoyanda bura 80 dərəcə eləyir, bura 100 dərəcə eləyir. İndi bu da mənə deyir ki, bucaq C-ni tapın. Parloqramda Bucaq C ilə bucaq B bir-birinə bərabərdir. Yəni bucaq B 100 dərəcədirsə, deməli bucaq C də 100 dərəcə olmalıdır. Həm də burada da bir tərəfli bucaq yarandığına görə yenə 80 ilə 100-ün cəmi 180 olmalıdır. Deməli 19-cu sualda cavabımız 100 dərəcədir. 20-yə keçirik. 20 artıq təklifdir. Yazdıq ki, təkliflərdən hansılar doğrudur? Düzbucaqlının diaqonaları bərabərdir. Rombun diaqonaları perpendikulyardır. Romb düzgün çoxbucaqlıdır. Rombun diaqonaları bərabərdir. İndi isə gəlin təkliflərin hansının doğru olmasına baxaq. Bizə yazılıb ki, düzbucaqlının diaqonaları bərabərdir. Doğrudur. Düzbucaqlının diaqonaları bərabərdir. Rombun diaqonaları perpendikulyardır. Bəli, rombun diaqonaları perpendikulyardır və kəsişmə nöqtəsində bölünür. Romb düzgün çoxbucaqlıdır. Xeyr, düzgün çoxbucaqlı bütün bucaqları, bütün tərəfləri, daxili bucaqları, xarici bucaqları eyni olanadır. Amma rom daxili bucaqları deyil, onun ancaq qarşı bucaqları bir-birinə bərabər olduğu üçün ço düzgün çoxbucaqlı sayılmır. Rombun düzgün forması kvadratdır. Kvadrat düzgün çoxbucaqlıdır. Rombun diaqonalar bərabərdir? Xeyr, bu yanlışdır. Deməli, sadəcə 1-ci və 2-ci doğru cavabdır. İndi isə 21-ci sualımıza baxırıq. 21-ci sualda yazılıb ki, təkliflərdən hansılar yanlışdır. 1-ci də yazılıb ki, çevrənin diametri onun radiusundan 2 dəfə böyükdür. Bəli, D = 2r-ə. 2-də deyir ki, çevrənin radiusu onun diametrindən 2 dəfə böyükdür. Burada artıq tərs nədir? Radius diametrdən 2 dəfə böyükdür deyir. Təbii ki, bu yanlışdır. Yəni sualımızın cavabı 1 və 2-dir. 1 deyil. Kəsti üçə. Tevrənin uzunluğu onun diametrinin uzunluğu ilə tərs mütənasibdir. Bu düz deyil, düz mütənasibdir. Çünki ya 2πr düsturu ilə ya da πd düsturu ilə. Yəni 2r-i birləşdirəndə bir dənə d əmələ gətirir. πd düsturu ilə hesablanır tevrənin uzunluğu. Burda isə d ilə düz mütənasib olur. Tərs mütənasib olmur. Deməli 3 də bizim cavabımızdır. Çünki mənə yanlışları soruşur. 4-də isə deyir ki, çevrənin iki nöqtəsini birləşdirən parça onun radiusudur. Xeyr, bu yanlışdır. Çevrənin iki nöqtəsini birləşdirən parça onun vətəri adlanır. Radiusu yox. Bu da yanlış sualdır. 5-də çevrəni ilə yalnız bir ortaq nöqtəsi olan düz xətt də çevrəni kəsəndir. Xeyr, bu yanlışdır. Ən az 2 dənə ortaq nöqtəsi olmalıdır ki, çevrəni kəsən olsun. Bir ortaq nöqtəsi olanda çevrəni toxunanı olur. Baxın, bu çevrədir. Əgər bu belədirsə, olur çevrənin toxunanı. Belədirsə, olur kəsəni. Deməli, bu da yanlışdır. Necəsi bizi deyir təkliflərdən hansılar yanlışdır? 2 3 4 5. 2 3 4 5. 4-ü də yanlış cavabdır. Sadəcə doğru olan 1-incidir. Keçərək 22-ci sualımıza. 22-ci sualda yazılıb ki, çevrənin mərkəzindən 8 və 6 santimetr məsafədə olan bir-birinə perpendikulyar bir AB və AC vətərləri çəkilmişdir. Çevrənin diametrini tapın. Çevrənin diametri CB-dir. Buradadır. Burada da nədir? Düzbucaqlı üçbucaq üç əmələ gətirib. Bunun biri 8-dir, biri 6-dır. Biz burda Pifaqor teoreminə görə yazmalıyıq ki, c b-nin kvadratı bərabərdir a b-nin kvadratı üstəgəlsin a c-nin kvadratına. Burdan da alıram ki, c b-nin kvadratı bərabərdir 64 üstəgəlsin 36 eləyir 100. O zaman c b bərabərdir 10. Burda z b diametr olduğuna görə, çevrənin diametri bərabər oldu 10 santimetrə. Bu sual açıq sualdır və açıq sual olduğuna görə də eyni bu qayda ilə bunu, yəni bütün həll ardıcıllığını yazmalısınız ki, sizə tam bal verilsin. 23-ə baxırıq. 23-də yazılıb ki, düzbucaqlının bir tərəfi digərindən 3 santimetr kiçik, sahəsi isə 88 olarsa, onun böyük tərəfini tapın. Düzbucaqlının sahəsi S bərabərdir a vurulsun b düsturu ilə hesablanır. Biz də burada düzbucaqlının bir tərəfi digərinə 3 sm kiçikdiksə, birini yazırıq. Məsələn, x o bizim yazırıq, x çıxılsın 3. Vururuq bir-birinə, bərabər edirik 88-ə. Alınır burdan x kvadratı çıxılsın 3x e, bərabərdir 88. x kvadratı çıxılsın 3x çıxılsın 88. Burda VT-də görə tapa bilərsiniz, amma belə ədəd olduğuna görə VT-yə görə bir az çətin olacaq sizə. Ona görə yəni bir-birinə vurub tapmalı deyirəm. Nə eynisiniz? Diskriminant tərli edirsiniz. D bərabərdir b kvadratı minus 4ac düsturundan istifadə edirik. 9-un 3-ün kvadratı 9 üstəgəl 88-i də vuracam 4-ə. Niyə üstəgəl? Ona görə ki 88-in yəni c-nin qarşısı mənfidir. 88-i vurduqda 4-ə 352 alınır, üzərinə də 9 gələndə yazaq bunu bura. Eləyir 361. İndi biz baxmalıyıq ki, 361-dən kök nə çıxır? 361-dən çıxır 19. Yəni diskriminantımızın cavabı bərabər oldu 19-a. İndi gəlin yəni köchləri tapaq. x1 x2 kökü birbaşa tapacam bərabərdir Mənfi -b Yəni 3 - üstə gəl 19 bölünsün 2-yə. E, təbii ki, burada bir tərəf mənfi olacaq. Biz mənfinin düzbucaqlının tərəfi olaraq götürə bilmərik, mənfi ola bilməz. Ona görə bizə ancaq üstə gəlməsi lazımdır. 19-un üstü 3 gələndə eləyir 2, 22. 22-ni də 2-yə böləndə 11. Yəni düzbucaqlının bir tərəfi 11-dir. O birinci tərəfi isə bərabərdir 8-ə. Çünki bir ob-irsindən nə idi? 3 vahid kiçik idi. Onun böyük tərəfini bizdən soruşursa, cavabımız olur 11. Cavab yani bucbur həll eliyib, sonra yazmalısınız ki, düzbucaqlının böyük tərəfi 11-ə bərabərdir. Budur isə olacaq sizin tam həll yolunuz. İndi baxırıq 24-ə. 24-də bizə deyir, uyğunluğunu müəyyən edin. Yazılıb ki, 1-ci, 2-ci, 3-cü biran bizə çoxadıllar, bir hədlilər verilib, üzr istəyirəm. Və sağ tərəfdə isə uyğunlaşdırma var. 4a kvadratı b vurulsun 2b c-nin kubu. Bir hədlis standart şəkildə deyil. Bəli, bir hədlimiz standart şəkildə deyil. Standart şəkildə olması üçün burada b-lər eynidir, əsasda 4 vurulsun 2-nin hasili isə 1-ci, yəni əmsal ən öndə gəlməli idi. Deməli 1-ə a uyğun gəlir. Bunun yanına yazaq qarışıq düşməsin. Bura yazırıq A. Baxırıq 2-yə. 24 A-nın üstü 6, B C-nin üstü 5. Bir hədlinin əmsalı qüvvətindən 2 dəfə böyükdür yazılıb. Gəlin görək bunun əmsalı 24-dür, qüvvəti isə 6 + 1 + 5 olacaq 12. Bəli, 24 12-dən 2 dəfə böyükdür. Deməli 2-yə B uyğun gəlir. Bir də bir həddi standart şəkildədir. Bəli, standart şəkildədir. 24-də, 2-də həm də olur. C bir hədlidir deyil. 3-cü bir hədlidir deyil. Əgər verilmiş dəyişənin üzərində tərs ədəd, yəni mənfi qüvvət varsa, o bir hədlə sayılmır. Daha sadə dinləndəsəm, biz burada y yazsaq 8ax bölünsün y kimi yazarıq. Əgər məxrəcdə hərf varsa, O nə birhədli, nə də çoxhədli sayılır. Yazınızda qalsın. Deməli, bu isə birhədli deyil, D variantı. Birhədlinin əmsalı 4-dür yazılıb. Burada əmsalı 4 olan yoxdur. Çünki 4 vurulsun 2, 8 olmalıdır. E variantı isə heç nəyə uyğun gəlmir. Üçüncüdə də cavabımız olur D. 1 A, 2 B, C, 3 D olur. Sonuncu sualımıza baxırıq. Bu da açıq sualdır. Yazılıb a < 0 olduqda kök altında 8-ci dərəcədən 8 a-nın üstü 8-x 7-ci dərəcədən a-nın üstü 7 ifadəsini sadələşdirin. a 0-dan kiçik o demək ki a mənfidir. Buna görə tək dərəcədən çıxdıqsa mənfini önə atacaq. Yəni əks işarə ilə çıxacaq. Burada 8 8-i aparır. Müsbət a qalır. Amma burada 7 7-ni aparır və qarşıya nə düşür? Mənfi düşür, topla mə olur. Cavabımız da olur 2a. Bitdi bu yəni bizim sonuncu sualımız idi. Bu gün biz sizinlə bir sınağın daha sonuna gəldik, əziz şagirdlər, əziz tələbələr. Ümid edirəm ki, bu kimi sınaqlar sizə faydalı olur. Hansı dərsi, hansı sınağın olmasını istəyirsinizsə, zəhmət olmasa izləy bölməsində yazaraq bizə bildirin ki, biz sınaqları, dərs izahlarını təşkil edəndə sizin istəklərinizə uyğun edək ki, sizə bir xeyir toxunsun kanalımıza abunə olub videolarımızı bəyəni paylaşmağı unutmayın ki sizin kimi digər abituriyentlər, şagirdlər, valideynlər də bu videolardan yararlana bilsinlər. Çox sağ olun, sağlamlıqla qalın. Hər birinizə imtahanlarda uğurlar arzu edirəm.